Ne yazıyor? Azeri. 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 Ben adı batalım yok şapka. Peygamberimizi bir hürmüzə xilas edin. İlahi, sən böyüksən. Elə et ki, aminlə bir yerdə bütün əsillərimiz xilas olsun. Zalimlərin gözlərində igidlərimiz görünməsin. Qalxan əllər özlərinə acı versin. Əshab-ı kəhfdə olan inanımlarımız kimi igidlərimiz qoru, ya Rəbbim. İlahi, amin. Adın amin, Allahın lütfü sənin də olsun. Sənə qalxan əllər qırılsın, amin. Bu ədalətmi, haqmi ilahi? Yandı bağrımız, cəlladlar ölsün. İgidimizə qalxan əllər insin. Vətən deyən dilinə qurban. İgid oğlumuz, biz səninləyik. Amimizə qalxan əllər qırılsın. İgidlərimiz möhkəm dayanır. Hər gördüyümüzə canımız yanır. Bunun cəzası ağır olacaq. Allahın verdiyi can alınmayacaq. Xilas edin igidlərimizi. Ana acı çəkir eşit Allahım. Əsirlərimizə qalxan əlləri. Sən qadirsən indir Allahım. İtlər söyürlər, cavab verirsiniz. Qarabağ bizimdir deyib acı çəkdiniz. Biz haqqımızı tələb edirik. Əsirlərimizi qoru Allahım. Əsirlərimizi qoru Allahım. Amin. Duamız səninlə, igid balamız. Fələq sürəsini oxu hər zaman. Düşünmə unudum səni millətim. İgidlərimizi canına qurban. Bir gün gələcək, bitəcək əzab. Sən igid oğulsan, unutma bunu. Gecələr yatmır, analar oğlum. Bunun cəzası ağır olacaq. Bunun cəzası ağır olacaq. Ты хочешь домой? Как зовут тебя? Имя как твое? Амир. Амир? Амир это правитель, значит, все хорошо у тебя будет, Амир. Все, у всех же Амиры. На билерам, госпитал, ярин, на башке. Да? Не волнуйся, здесь тебя точно никто не тронет.